Xoş gördük bizi Birləşdirən Mədəniyyət kanalında yenidən evimizdə. Hər birinizi salamlayırıq. Çox dəyərli qonaqlarım bugün studiyamdadır. Təbii ki, efirimizə gözəl bir ifa ilə başladıq. Gənc və istedadlı ifaçı Kamilə xanım Nəbiyeva idi. Gözəl xanəndəmiz. Təşəkkür edirik. Buyurun. Xoş əhval ruhiyyə ilə başladıqsa, məhz bu ab-havada da proqramımız davam edəcək. Qeyd etmək istəyirəm ki, Azərbaycan gənci bugün müstəqil dövlətimizin fəal qurucularından biridir. Nə xoş bizə ki, MDB ölkələri və Şərqi Avropa ölkələri arasında Gənclər Günü məhz ilk dəfə Azərbaycanda keçirilib. Bugün Azərbaycan gəncləri ictimai həyatın bütün sahələrində öz fəallığı və aktivliyi ilə təbii ki seçilməyi bacarır. Bugün Azərbaycanda gənclərə dəstək olan bir sıra təşkilatlar, qurumlar var ki, onların hər birinin fəaliyyətini biz yaxından izləyirik və onların hər birinin fəaliyyəti də gənclərin inkişafına böyük dəstəkdən xəbər verir və icazənizlə mən bugün evimizə gələn qonaqlarımızı sizə təqdim etmək istəyirəm. Əslində, hər birini çox yaxşı tanıyırsınız, çünki gənc olmaqlarına baxmayaraq dəfələrlə Azərbaycan televiziyası olsun, mədəniyyət kanalı olsun, onların hər birini tez-tez efirlərdə görürük, çünki gördükləri işlər barədə danışmağa o qədər sözümüz var ki, Azərbaycan Gənclər Fondunun mətbuat katibi Turayna xanım Hüseynli bugün bizim qonağımızdır. Eyni zamanda İrəli İctimai Birliyinin əməkdaşı İlqar Axundov və hamımızın sevilən və seçilən
İfaçılarından, xanəndələrindən biri Kamilə xanım Nəbiyeva da bugün bizim qonağımızdır. Qeyd etdiyimiz kimi bugün Azərbaycanda Azərbaycanın inkişafında gənclərimizin rolu əvəzsizdir. Nə gözəl ki, məhz dövlətin dəstəyi ilə bugün gənclər müxtəlif sferalarda özlərini göstərməyi bacarırlar. Çünki onların inkişafı üçün şərait yaradılıb və öz planlarını həyata keçirən Gənclər Fondunda qeyd etməliyik ki, onun da qarşıya qoyduğu bir sıra məqsədlər və prioritet məsələlər var ki, elə gəlin onlara nəzər salaq. Əsas Gənclər Fondunun əsas məqsədi nədən ibarətdir? Öncəliklə həm sizi, həm tamaşaçılarınızı salamlamaq istəyirəm və bütün gəncləri, ən əsas özün gənc hiss edən hər kəsi Gənclər Günü münasibətlə təbrik edirəm. Bu il bizim çox xüsusi bir ildir Gənclər Fondu adına, çünki bu il bizim fəaliyyətə başlamamızın 10-cu ilidir. Təbrik edirik yubiley münasibəti ilə. Həm də 10 ilimizi təşəkkür edirik və 10 illik bizim fəaliyyət dönəmimizə baxanda orada 10 minlərlə, 100 minlərlə gəncin uğurlarına bir pay görə bilərik. Onların fəaliyyətinə, uğurlarına bir təkan görə bilərik. Gənclər Fondunun əsas prioritet məqsədi Azərbaycan gəncini vətənpərvər ruhda yetişdirməsi, onu təhsilli, onu inkişafa yönəlik olmasını təmin etməkdir və bu istiqamətdə biz bir çox layihələrlə, bir çox dəstək proqramları ilə, təhsil haqqı müsabiqələri ilə, beynəlxalq tədbirlərdə, dünyanın bir çox ölkələrində təmsilçiliyi ilə dəstək olunmaqla onlara dəstək göstərməkdən ibarətdir. Biz ötən illərdə baxdığımız zaman doğrudan da Azərbaycan gəncliyinin uğurlarını onsuz da görürük. Dünyanın bütün nöqtələrindən, ən uğurlu nöqtələrindən səsləri gəlir və bizim onların uğurlarını payımız olmağı da bizim üçün böyük bir fəxr hissidir. Çünki əsas Gənclər Fondu missiyası da, məqsəd də budur. Gənclərin fəaliyyətinə dəstək olmaq. Əslində, İlqar bəy, yəqin ki, siz də mənimlə razılaşarsınız ki, məhz gənclər siyasətinin əsası elə Ulu Öndər Heydər Əliyev tərəfindən qoyulub. Amma bugün də bu siyasət cənab prezident tərəfindən uğurla davam etdirilir. Biz bunu bütün sahələrdə görürük. Bugün Azərbaycan gənci istər mədəniyyət, istər idman, istərsə də beynəlxalq səviyyədə Azərbaycanımızı uğurla təmsil eləyir və uğurlara imza atır. Və yeri gəlmişkən, İrəli İctimai Birliyi də öz töhfələrini verməkdədir. İlk öncə təşəkkür edirəm bu xoş dəvətiniz üçün. Hər birinizi salamlayıram. Həmçinin bütün ölkə gənclərimizi, Azərbaycanlı gənclərimizi, hər birini Gənclər Günü münasibətlə təbrik edirəm. Gənclər Günü ümumilikdə Azərbaycanda artıq 96-cı ildən bəri qeyd olunur. Bu il 26-cı ildir ki, biz Gənclər Günü qeyd edirik. Məhz Azərbaycanda gənclər siyasətindən danışılırsa bugün, gənclər siyasətinin təməlini qoyan Ulu Öndərin adını cəyməmək burada böyük bir yanlış olar. Təbii ki, gənclər siyasətinin artıq parıldayan və çiçəklənən dövrü bizim cənab prezident İlham Əliyevin fəaliyyətləri əsasında daha da gücləndi. Artıq 2003-cü ildən bu tərəfə üst dövlət gənclər proqramı qəbul olunubdur ki, hansı ki bu gənclər proqramlarının əsas prioritet məqsədlərindən biri də vətənpərvərlik istiqamətində gənclərimizin istər fiziki, istər zihni, istərsə mədəni fəaliyyətlərinin artırılması, gənclərin şəxsi inkişafını yüksək dərəcədə dəstək olmasıdır ki, biz bunu Qarabağ zəfərində bir daha gördük ki, Azərbaycan gəncləri hər bir şeyə qadirdir, Azərbaycan gəncləri qarşısına qoyduğu məqsədə çata biləcək bir güclədir. Bunun da təbii ki, arxa fonunda böyük bir dövlət dəstəyi durur və bu dövlət dəstəyi dolayısıyla olaraq biz gənclərə təşkilatlar olaraq, istimai birliklər olaraq çatdırmaqla borçluyuq ki, bizim elə irəlinin 14 illik fəaliyyətində hər zaman əsas başlıca prioritetimiz vətənpərvərlik istiqamətində olubdur. Gənclərimizə milli ruhun aşılanması olubdur və biz bu istiqamətdə layihələrimizə davam edirik. Tamamilə doğru vurğuladınız. Qeyd etmək istəyirəm ki, 44 günlük vətən müharibəsində biz gənclərimizin həm ön, həm də arxa cəbhədə fəaliyyətini gördük. Təbii ki, vətənpərvərlik ailədən başlayır, ilk olaraq məktəbdən başlayır, təhsil müəssisəsindən başlayır. Amma gənclər artıq inkişaf etdiyi bir dövrdə sizin kimi fondların, qurumların təşkil etdiyi həmin o tədbirlər, həyata keçirdiyi layihələr də buna bir dəstəkdir və bu da öz nəticəsini verdi. Və elə bugün Azərbaycana qələbəni qazandıran da bizim bu gəncliyimizdir, elə deyilmi Turanə xanım? Əlbəttə, ölkə başçısının da dəfələrlə çıxışlarında, elə Şuşa səfəri zamanı o belə bir çıxış etmişdi ki, ön cəbhədə gənclər vuruşdu, gənclər bizə Qarabağı qaytardı, elə arxa cəbhədə də. Həqiqətən də istər ön cəbhədə, istər arxa cəbhədə gənclərin səyi, gənclərin təşəbbüsü danılmazdı və doğrudan ön cəbhədə öz canlarından keçmiş şəhidlərimizin ruhu qarşısında dəfələrlə baş əyirik və onların sayəsində bugün biz Azərbaycan gəncliyinin inkişafından danışa bilirik. Bugün biz onların sayəsində öz fəaliyyətimizi davam etdirə bilirik, ölkəmizin adını fəxrlə, qürurla çəkə bilirik dünyanın hər yerində. Bəli. Və bu torpaqları azad şəkildə ayaq basa bilirik.
və onları heç vaxt unutmuruq. Azərbaycan gəncliyinin doğrudan təhsilli, dünya görüşlü, savadlı, intellektual olması, tariximizə yaxından bələd olması, onların tariximizi yaxşı bilməsi, biz müşahidə etdik ki, doğrudan Azərbaycan gəncinin savadı, intellekti sayəsində biz arxa cəbhədə o düşməni susdura bildik, yalan informasiyaları ifşa edə bildik. Və biz Gənclər Fondu olaraq da bir platforma şəklində bütün gəncləri öz çətirimizin altına yığıb, bir növ onları birləşdirib, bütün dillərdə, informasiya savaşında onlara dəstək olduq. Və istər, bizim bilirsiniz ki, xaricdə təhsil proqramı çərçivəsində dünyanın bir çox top universitetlərində təhsil alan və bizim maliyyə dəstəyimizlə öz təhsillərini davam etdirən bir çox gənclər var idi. Pandemiya səbəbilə həmin proqram dayandırıldı, amma qarşıdakı illərdə davam etdirilməsi planlaşdırılır. Həmin proqram çərçivəsində bizim əlaqəmiz olan, çıxışımız olan bütün gənclər bizə həmin ölkələrdə, dövlətlərdə müxtəlif aksiyalara dəstək olmasını, təşkilinə dəstək olduq. O gənclər vasitəsilə dünyanın bir çox ölkələrində layihələr həyata keçirildi və eyni zamanda bizim bir layihəmiz var idi, bununla bağlı çox danışmışdıq və çünki dünya səviyyəsində bir çox səs gətirdi. Gəncədə baş verən terror zamanı, baş verən dağıntılarda bir çox insanlar həyatını itirmişdilər. Azərbaycanlı gənclər ağızlarını skoçlanması vasitəsilə dünya bu ədalətsizliyə niyə susur fleşmobu başlatdılar və dünyanın bir çox ölkələrindən yüzlərlə gənc eyni fleşmobu davam etdirək, ağızlarını skoçlayıb, dünya bu ədaləsi niyə susur deyə fleşmobu başladıb, sosial mediada aksiyaya qoşuldular və bu dünya mediasından çıxan bir aksiyaydı və biz çox sevindik ki, dünyaya səsimizi hər hansı bir formada müxtəlif mədəni və doğru informasiyalarla çatdıra bildik. Müharibədən sonra, zəfərimizdən sonra ötən ilki fəaliyyətimizə baxdığımız zaman biz şəhid və qazi övladları üçün bir çox layihələr həyata keçirdik. İstər zəfər düşərgələr. Bu da vacibdir. Bəli, onlar bizim gələcəyimizdir. Bəli, onların valideynləri, onların ataları, anaları sayəsində biz bugün bu torpağa ayaq basırıq və biz onların iş inkişafı, təhsili üçün əlimizdən gələn hər şey etməyə hazırıq. Bir çox düşərgələr həyata keçirdik, onların fəaliyyətini dəstəklədik, onlar üçün asistə vaxtlarını səmərəli keçirməyə dəstək keçirdik. Eyni zamanda Türkiyə və Azərbaycan Gənclər Beynəlxalq Zəfər düşərgəsi keçirildi həm Naxçıvanda, eyni zamanda Qaziantepdə Türkiyədə keçirildi daha sonrası. 200 Azərbaycandan, 200 Türkiyədən olan gənclərin Azərbaycan həqiqətlərinin dünyaya çatdırılmasından bağlı həm Azərbaycan, həm Türkiyə gənclərinin ortaq olaraq eyni nöqtəyə vurması, ortaq olaraq dünyaya haqq səsimizin çatdırılmasından bağlı bəyanatlar imzalanıb. Bu çərçivədə ilkin layihələri həyata keçirdik və istər təhsil xərci, istər digər sosial layihələr gənclərin ideyalarını dəstəkləməsinə bağlı fəaliyyətimizi həyata keçirir. Və bütün bunlar ölkə başçısının gənclər siyasətinin dəstəklənməsinin bir qoludur ki, biz bu şəkildə onun siyasətini dəstəkləyir əslində. Bir çox sahələrdə məhz Azərbaycan adının yüksəklərə qaldırması üçün çalışan insanlar var. Təbii ki, illərlə ömrünü, həyatını musiqiyə həsr edən insanlar öz yerində, onlar artıq Azərbaycan adı ilə tanınırlar. Amma bu sənətdə artıq xeyli müddətdir addımlayan və yaxud ki, yeni addımlayan bəzi bizim sənətkarlarımız, ifaçılarımız var ki, biz onların fəaliyyətində mütləq vurğulamalıyıq. Hələ onlardan biri Kamilə xanımdır ki, gənc olmağına baxmayaraq çox istedadlı xanəndəmizdir. Və nə gözəl ki, elə Azərbaycan naminə siz də daima çalışırsınız Azərbaycan musiqisini, Azərbaycan muğamını vətənin hüdudlarından kənarda da təmsil edirsiniz. Bax, bu necə bir hissdir, bir duyğudur, bir gənc olaraq. Siz istəyirəm, sualıma cavab verəcəksiniz. Mən də icazənizlə qonaqlarımıza çay təklif edeyim. Çünki evimizdəsinizsə, isti çaysız olmaz təbii ki. Buyurun. Sizləri salamlayıram, qonaqlarımızı və televiziya qarşısında bizi izləyən bütün tamaşaçılarımızı salamlayıram. Bütün gənclərimizi Gənclər Günü münasibətilə ürəkdən təbrik edirəm. Təbii ki, çox gözəl bir hisslərdir. Azərbaycan musiqisini, muğamını, milli musiqimizi istər ölkəmizdə, istərsə də ölkəmizdən kənarda, xarici ölkələrdə təmsil etmək bu mənim üçün həqiqətən böyük fəxirdir, qürurdur. Və bu yaxınlarda elə bayaq dostlar da söylədi, Zəfər günü ilə bağlı Almaniyanın Berlin şəhərində keçirilən konsertdə iştirak etdim. Orada Yalçın Adıgözəlovun iştirakı ilə Qarabağ şikəstəsi oratoriyası səsləndi. Həqiqətən bundan əvvəlki illərimizdə Qarabağ şikəstəsini həmişə ürək yanğısı ilə biz ifa edirdik, həqiqətən. Amma indi, necə deyərlər, onu ifa edərkən o hisslər, o qürur hissi, o fəxr hissi, bunu təbii ki, bizə yaşadan şəhidlərimiz var, igidlərimiz var, onların qarşısında, ruh qarşısında baş əyirəm. Allah onlara qəni-qəni rəhmət eləsin, Allah qazilərimizə can sağlığı versin. Mən 2011 televiziya muğam müsabiqəsinin qalibi olmuşam və 2011-ci ildən bu tərəfə də keçirilən bütün muğam müsabiqələri var ki, həqiqətən o gənclərə yeni bir qapı açılıb, yeni bir cığır açılıb
Ve biz gençler de özümüzü belə şükür ki təsdiq eləyə bilirik. Yəni nə xoş bizə. İlqar bəy, istəyərdim elə İrəli İctimai Birliyinin həyata keçirdiyi layihələrə də bir nəzər salaq. 2021-ci il yola saldığımız il bax sizin üçün nələrlə yadda qaldı və Azərbaycan gəncləri hansı uğurlara imza atdılar? Məhz sizin İrəli İctimai Birliyinin dəstəyi və təşəbbüsü ilə. Ümumilikdə demək onu istəyirəm ki, 2021-ci il bizim üçün çox dolu bir il oldu. Hansı ki, öncəsində biz pandemiyaya görə qapanma şəraitində yaşayırdıq, amma daha sonra qapanmanın ardınca karantin qaydaları çərçivəsində biz bazarımız qədər fəaliyyətlərimizi artırmağa, daha çox gəncə satmaq istəyirdik. Çünki bir illik bir müddətdə biz gənclərdən məsafəli idik, sadəcə virtual vasitələrdən istifadə edərək biz onların şəxsi inkişafına hansısa bir dəstək olmağa çalışırdıq. Bu il artıq pandemiyanın yüngülləşməsi ilə biz öz ənənəvi tədbirlərimizə geri qayıtdıq. Hətta kifayət qədər məhsullar il oldu deyə bilərik ki, biz bu il ərzində 4-dən çox düşərgə layihəsi həyata keçirdik. Ümumilikdə 5 iri həcmli layihəmiz oldu ki, hansı ki 100 gənclərdən çox bir gənc iştirak edə bildi burada. Bunlardan 3-ü birbaşa hərbi vətənpərvərlik istiqamətində idi. Hansı ki Marş İrəli, Marş İrəli Naxçıvan və Gənclər Kuboku hərb oyunları layihələri idi ki, artıq biz bu il Marş İrəli layihəsinin istiqamətində bir addım daha atdıq. Naxçıvan Muxtar Respublikası gənclər üçün də layihəmizi həyata keçiririk. Çünki nə gözəl, hətta bölgələri də əhatə edir bu layihələr. Biz irəli olaraq qarşımıza qoyduğumuz məqsədlərdən biri də ondadır ki, regionlarda bacardığımız qədər çox gəncə çata bilmək, regionlardakı aktivliyi təmin eləmək və gənclərin oradakı asudə vaxtın səmərəli təşkili üçün müsbət yönlü bir şəbəkələşmə yaratmaq. Bu çox önəmlidir, sözünüzə qüvvət, buyur. Çünki bölgələrdə belə gənclərimizin sayı kifayət qədərdir. Onlar üçün bəzi məqamlar var ki, əl çatmaz sayılır. Məhz bu qurumlar, bu birliklərin həyata keçirdiyi layihələr çərçivəsində onları kəşf etmək lazımdır. Nə gözəl ki, bu istiqamətdə artıq addımları atmışsınız. Bəli, təbii ki, biz bu il keçirdiyimiz layihələrin böyük qismini birbaşa Gənclər Fondunun maliyyə dəstəyi əsasında həyata keçirdik. Buradan da Gənclər Fonduna təşəkkürümüzü bildirdik ki, bizə qarşılıqlı əməkdaşlıq il ərzində çox böyük dəstəklər göstərildi. Gənclərimizə biz bazarımız qədər çatdığımızı düşünürük, amma bu yenə də bizim üçün kifayət etmir. Biz bu il 2022-ci ildə qarşımıza qoyduğumuz hədəflərimiz daha böyükdür. Artıq bu il prioritet olaraq biz düşünürük ki, 6000-dən çox gəncə birbaşa çatmağı hədəfləyirik. Daha çox düşərgə, daha çox fəaliyyətlər, daha çox tədbirlər və birbaşa biz gənclərimizə çıxış eləyəcəyik. Dolayısıyla yolla biz daha böyük bir rəqəmdə gənclərə satmış olacağıq ki, onların da bu kimi istiqamətdə öz asudə vaxtlarının səmərəli təşkilində bu zərərli vərdişlərdən uzaq durub, əksinə dövlət gənclər siyasətində əsas tutulan bu mədəni, intellektual inkişaf istiqamətində özlərini inkişaf etdirməsi üçün dəstək göstərməyə çalışacaq gənclərimizə. Az sonra bu zərərli vərdişlərlə bağlı da bir balaca mənələ gəlir, haşiyaya çıxmaq lazım olacaq, danışacaq bu barədə. Buyurun, Turayna xanım. Bölgələrdəki gənclərə xitab etməklə bağlı danışmışkən, Gənclər Fondunun nəzdində Gənclərin İnkişaf və Karyera Mərkəzi var ki, 56 bölgəmizdə nümayəndəliklərimiz var və bu nümayəndəliklərlə gənclərin səmərəli vaxtını, açdı vaxtların səmərəli keçirilməsi, onların inkişafına dəstək olunması, karyera mərkəzlərində istənilən bölgədə gənclər gedib öz vaxtlarını səmərəli keçirə bilərlər, özlərini inkişaf etdirə bilərlər, təhsillərinə qatqı edə bilərlər. Və bununla bağlı düşərgələrdən danışdım. Mən xatırlamaq istəyirəm, Gənclər Fondunun nəzdində keçirilən ölkənin ən böyük gənclər festivalı YayFest. Burada 1000-dən çox gənc iştirak etmişdi. Şamaxı fizika rəsədxanasında keçirilən həmin dönəmdə çox aktual olan bir düşərgə idi və eyni zamanda bizdə kamplar hər biri bir təşkilatla da bağlı idi. İrəli ilə də bağlı səhv etmirəmsə var idi. Təbəri həftəsi bizim bəli. Təşkilatımızla həyata keçirilmişdi bəli. Orada. Bəli. Əla bir düşərgə idi, çünki orada bütün bölgələrdən və Bakıdan da olan gənclərin müəyyən bir qaydalara əsasən COVID pasportu olması maraqlarına əsasən bölünmüşdü. Hər düşərgə bir mövzu ətrafında keçirilirdi və o maarifləndirici xarakterdə həm maarifləndirici həm də gənclər üçün o qədər gözəl bir təcrübə bəli, düşərgədə 5 gün bildiyiniz bir çadırlarda qalırlar onlar. Bir müəyyən bir bəli, qonaq da olmuşdu mədəniyyət kanalı bundan bağlı. Ya onlar üçün həm gözəl xatirələrdir, gözəl dostluqlar qururlar. Onlar Bakıya gəlirlər, bizə şəkillər göndərirlər ki, yenə görüşürlər hətta. Və ora məşhur insanlarla görüşürlər, müxtəlif təlimçilərlə görüşürlər. Müəyyən bir yeni təcrübələr qazanırlar. Şamaxını kəşf eləmişdilər onlar. Həm rəsədxanada kainatı kəşf eləməyə çıxmışdılar. Və eyni zamanda bizim xüsusi təyinatlı gənclik düşərgə biz də olmuşdu. Böyük Qayıdış Gənclər Təşkilatı'nda birlikdə. Orada da gənclər sırf vətənpərvərliyi mövzusunda silahın atılması, necə ki sırf hərbiyə getsəydilər, bəli, o necə bəli, təlimlər alardılar, o təlimləri biz onlara keçirdik. Və bununla bağlı
düşünürük ki, növbəti illərdə də davam edəcək və təkcə bu mövzularda deyil de, biz incəsənət sahəsində maraq olan gəncləri də unutmaruq. Həmişə bütün gəncləri maraqlarına xitab etməyə çalışırıq. Bilirsiniz ki, Azərbaycan Dövlət Televiziyasından birgə biz səhnədə müsabiqəsini həyata keçirdik. Final qala konserti məhz Dövlət Televiziyasında yayımlanmışdı. Biz orada bütün bölgələrdən olan gəncləri, istedadlı gəncə bir-bir getdik, kastinglər etdik, onlarla görüşdük, onların istedadlarını kəşf etdik və Bakıda böyük bir qala konsertlə olan istedadlarını bütün ölkəyə çatdırdıq. İndi o qalib olan 3 gəncimizin artıq post-production işləri gedir. Onlar musiqilər yazılır, kliplər çəkilir və onları da inşallah təqdim edəcək. Yəni, ölkədə fəaliyyət göstərən bütün gənclərin istənilən sahədə təhsil, mədəniyyət, incəsənət, start-up olsun, texniki, digər sahələr olsun, bütün sahələrdə olan gəncləri bütün təşkilatlarla birlikdə onlara dəstək göstərib, onların inkişafına dəstək olmaq istəyir və səslənirəm buradan bütün gənclərə bir növ. Doğrudan fəaliyyətiniz varsa bizə qoşulun, bizə müraciət edin, bizim layihələrimizi yaxından izləyin. Çünki bizim layihələrimiz bütün gənclərə xitab etdiyinə görə onlar bir növ hardan başlayım dedikləri bütün anda gənclər fondu onların yanında olacaq. Əslində, Turayna xanımın sözünə qüvvət dediyi kimi, yəni hal-hazırda müasir Azərbaycanda bu ənənələr qorunub saxlanmaqdadır. Azərbaycan gəncliyinin qarşısında geniş qapılar açılmaqdadır. Sadəcə önəmli olan özünə inam və ilk addımı atmaqdır. Bunu etdikdən sonra mənə elə gəlir ki, məhz bu qurumların dəstəyi ilə siz də öz həyatınızda o istədiyiniz istiqamətdə irəliyə biləcəksiniz. Söhbətimiz çox maraqlıdır dostlar. Əslində ən çox da məni sevindirən məhz gənclərimizin daxillərindəki istedadların kəşf olunması sahəsində sizin gördüyünüz işlərdir ki, bunların hər biri barədə biz qürurla danışırıq. Mən istəyərdim elə Kəmilə xanımdan yenə bir ifa işi də bizim gənc və istedadlı xanəndəmiz növbəti ifasını səsləndirsin. Oh,
Təşəkkür edirik Kamilə Nəbiyevanın növbəti ifası səsləndi evimizdə və biz yenə də müasir Azərbaycan gəncindən əldə etdiyimiz uğurlardan danışırıq. Bəli, sağlam gənclik, sağlam gələcək deməkdir və bugün də təməli və əsası sağlam şəkildə qoyulan Azərbaycan gəncliyi özünün ən inkişaf dövrünü yaşayır desəm, yanılmarıq. Sizin də qeyd etdiyiniz kimi, pandemiyadan öncə olan o qran layihələrə müsabiqələri keçirilirdi. Bu, əslində, çox yeni bir təcrübədir. Yəni ki, davam edəcək. Davam edəcək, planlaşdırılır. Yəni, gənclər, izləsələr, biz onu elan edəcəyik artıq. Bu, elə bir layihədir ki, belə bir qran müsabiqəsi ki, yəni, məncə, dünyanın heç bir yerində belə bir unikal bir sistem yoxdur. Ümumiyyətlə, gənclərə bu qədər dəstək fondları olsun, ictimai birliklər olsun, təşkilatlar bunlar yoxdur. Yəni, Türkiyədə belə çox təəccüblənirlər bəzi bizim layihələrimizə, bizim gənclər üçün yaratdığımız şəraitə. Qrant müsabiqəsi necə bir müsabiqədir? Elan olunan şərtlər müqabilində gənclər öz istənilən sahəyə aid bir layihələrini təqdim edirlər. O layihələrə müəyyən büdcələr ayrılır və o gənclər o layihələri həyata keçirirlər. Hansı kriteriyalara görə bax bu layihələr seçilir? Orada hər elan olunan müsabiqənin öz kriteriyaları var. Yaş kriteriyası, layihənin hansı mövzularda olması ilə bağlı müddəalar var. Bəs mövzu seçimində onlar sərbəstdir? Sərbəstlə, istənilən gənc bir kitab yarmarkası eləyə bilər, ya da hansısa bir təlim keçirə bilər, film çəkmək istəyə bilər. Bizim ayrı-ayrı da müəyyən bir layihələrimiz olur. Məsələn, film vətənpərvərlik mövzusunda filmlər müsabiqəmiz var idi. Gənclər orada ssenarilərini təqdim edirdilər, layihə maliyyə ayrılırdı və onlar film çəkirdilər bunun müqabilində. Bu isə həm film çəkə bilər, veriliş hazırla bilər. Məsələn, mən illər öncə hələ Gənclər Fondunun əməkdaşı olmadan bir veriliş hazırlamışdım Gənclər Fondundan ayrılan qrant sayəsində və mən bir arzumu reallaşdırmışdım, öz layihəmi etmişdim YouTube-da. Bu çox böyük bir dəstək idi mənim üçün. Yəni, o qədər məbləği mən heç bir yerdə gedib heç kəs mənə təqdim etməyəcəkdi ki, get bu layihəni elə. Və mənim üçün çox böyük bir stimul idi və mən ondan sonra bir çox başqa bir layihələr həyata keçirməyə mənə dəstək oldu. Və bir çox gənclər üçün də bu belə bir stimuldur. Pandemiya dönəmində isə biz açıq bir qrant müsabiqəsi elan etmişdik, ideyanı reallaşdır deyə istənilən layihələr üzrə müraciət edə bilirdilər. Daha böyük bir məbləğ idi. Və gənclər təşkilatları üçün qrant müsabiqələri hər il bizdə keçirilir və istənilən gənclər təşkilatı müəyyən bir qrantlar qazanır böyük məbləğdə və layihələr həyata keçirilir daha böyük bir gənclər kütləsi üçün. Eyni zamanda Gənclər Fondunun fəaliyyəti dönəmində ən mənim sevdiyim, bütün layihələrimizi sevirəm, amma mənim ən sevdiyim layihə təhsil haqqının qarşılanması müsabiqəsidir. Bununla bağlı elə mən sizə müraciət etmək istəyirdim. Bilirik ki, mütəmadi olaraq bu layihə də həyata keçirilir. Bu hansı kriteriyalara görə seçilir? Burada, yəni, gənclərin təhsil haqqının ödənilməsi. Burada çox kriteriyalar çox həssasdır. Bəzən bizə müraciət edirlər ki, mənim övladımın, məsələn, təhsil göstəriciləri bu şkalada ölçülür. Niyə mənim, məsəl üçün, övladım seçilmədi ya da niyə mən seçilmədim? Burada çox həssas bir kateqoriyalar var ki, bizim üstünlük verdiyimiz gənclər kateqoriyası. Bu, sosial həssas kateqoriyada olan gənclər, valideynlərindən birini itirmiş olan gənc və yaxud da ki, və ən üstün bizim kriteriyamız milli qəhrəman və şəhid övladları və biz bu kriteriyalardan sonra ictimai fəaliyyəti və sosial vəziyyəti. Və bu kriteriyalara əsasən həmin gənclər seçilir və ötən illərdə 600-ə yaxın gənc təhsil haqqından azad olunmuşdu. Bizim tərəfindən ödənilmişdi onun təhsil xərcləri və güman edirik ki, bu ildə çox sayılı müraciətlər var. Bu ildə biz həmin layihəni, həmin müsabiqəni həyata keçirəcəyik. Çox gözəl, həqiqətən də siz sadaladıqca biz görürük ki, Gənclər Fondunun həyata keçirdiyi layihələrin miqyası həddindən artıq genişdir, çox şaxəlidir, bu özü sevindirici haldır. İlqar bəy, istəyərdim İrəli İctimai Birliyinin də 2022-ci il planları ilə bağlı bizə məlumat verəsiniz. Bura nələr daxildir? Bizim fəaliyyətlərimiz yanvar ayından etibarən başladı. Yanvar ayında biz ilkin olaraq 20 yanvar anım günü çərçivəsində fəaliyyətlərimizi həyata keçirdik. Bu il ərzində bizi qarşıda çox layihələr gözləyir. Bunlar hərbi vətənpərvərlik istiqamətində olsun, daha sonra şəhid övladları ilə birgə fəaliyyətlərimiz olsun, həmçinin gənclərimizin icma quruculuğu istiqamətində regionlarda xüsusilə icma quruculuğu fəaliyyətlərinin artırılması istiqamətində layihəmiz var ki, bizim ümumilikdə 300-dən çox region gənclərini həyata eləyəcək bir kompleks tədbirlər planıdır. Biz bunun çərçivəsində regionlarda gənclərimizlə vaxt keçirəcəyik. Onlarda icma quruculuğunun formalaşdırılması üçün ilkin baza biliklərini yönləndiririk. Daha sonra isə artıq onları bir növü təlimçi xarakterində yetişdirib öz regionlarına yola salacaq ki, onlar artıq burada öyrəndiyi baza bilikləri öz gəncləri ilə bölüşsünlər və onları da vahid bir şəbəkə altında toplayıb ölkə gəncliyinin inkişafı naminə bir addım irəli atmasını şərait yaradacaq. Biz həmçinin Naxçıvan gəncləri üçün yenə bu il layihələrimiz var planda ki, biz Naxçıvan Muxtar Respublikasına səfər eləyəcəyik
bizim ötən il baş tutan layihəmiz həqiqətən də çox maraqlı və fərqli bir tərzdə olmuşdu o layihə. Bizim həmçinin bu il yenidən artıq ikinci dəfə keçirilməsi planlaşdırdığımız iz layihəmiz var ki, biz burada Azərbaycanın şanlı tarixinə qoyduğu izlər, dünya tarixinə qoyduğu izlərdən, mədəniyyət sahəsində olsun, tarixə olsun, incəsənətə olsun, bu kimi bütün sahələrə qoyduğumuz izlərdən danışırıq biz bu layihədə. Böyük bir düşərgə formatında layihədə 100-dən çox gəncə əhatə eləyir. Bizim çox böyük qonaqlarımız olur. Hətta beynəlxalq tərəfdaşlar var mı Qarabə? Bəli, bəli, İrəlinin beynəlxalq fəaliyyətləri var. Biz Avropada bir çox təşkilatla beynəlxalq fəaliyyətləyik. Pandemiya müddətində belə biz Avropada könüllü fəaliyyətlər üçün gənclərimizi cəlb elədik. Bizim iki gəncimiz 2020-ci ildə pandemiya və müharibə şəraitində olmasına baxmayaraq IVS layihələrinə yönləndirdik o gənclərimizi. Hal-hazırda davam edir. Erasmus Plus çərçivəsində bizim əməkdaşlıqlarımız var. Və bu kimi istiqamətdə biz əməkdaşlarımızı gün-gündən artırmaq üçün maraqlıyıq və gənclərimizin beynəlxalq təcrübəni əldə edib və onu gəlib burada digər gənclərlə bölüşməsi üçün şərait yaratmağa çalışırıq hər zaman ki, daha çox gəncimizin getməsi burada daha çox o bilik və bazarlığı artırmasına dəstək olmaq deməkdir bizim üçün. Çox gözəl. Turanə xanım, istəyərdim xaricdə yaşayan və təhsil alan gənclərlə əlaqələr barədə bizə bir balaca danışasınız. Elə söhbətimizin əvvəlində də bir balaca bu mövzuya toxunduq, amma ətraflı şəkildə istəyərdim qeyd edək ki, elə vətən müharibəsində əldə etdiyimiz qələbədə o ön cəbhədəki kimi arxa cəbhəni də biz mütləq vurğulamalıq və burada gənclərimiz çox aktiv idilər. Xüsusilə xaricdə yaşayan gənclərimiz o informasiya müharibəsində müxtəlif dillərdə Azərbaycan həqiqətlərini, Azərbaycanın tarixi gerçəkliklərini məhz bütün dünyaya çatdırdılar. Bax, bu onların təbii ki, bir vətəndaş olaraq borcları idi və bu borcun vəzifənin də öhdəsinə layiqincə gəldilər. Bax, sizin Gənclər Fondu ilə onlar arasında əlaqələr necə tənzimlənir? Bizim beynəlxalq şöbəmiz tərəfindən tənzimlənir. Dünyanın aparıcı universitetlərində təhsil alan, beynəlxalq layihələrdə iştirak edən və bunun üçün qrant alan müxtəlif gənclərimizlə bizim sıx əlaqələrimiz və dostluqlarımız var. Və hər hansı bir dəstək lazım olan zaman təbii ki, onlar həm vətəndaşlıq borcu olaraq və biz də bir qurum olaraq onlara dəstək göstəririk və bu fəaliyyəti dəstəkləyirik. Vətən müharibəsi dönəmində qeyd etdiyim kimi bir çox aksiyalar, müxtəlif məlumatlandırıcı layihələrin keçirilməsində biz onlara dəstək olduq və onlar çox gözəl formada Azərbaycan həqiqətlərini dünyaya çatdırmaqda iştirak etdilər və mən onların hər birinə, qurum adına biz onların hər birinə təşəkkür edirik. Və müharibədən sonra bizim ötən il çox maraqlı bir forumumuz keçirildi. Avropa gənclərinin beynəlxalq forumuydu və dünyanın 20-dən çox ölkəsinin aparıcı beynəlxalq təşkilatlarından olan nümayəndəliklər Azərbaycana səfər etdilər. Bir neçə günlük bir səfər idi, forumuydu. Açılış Bakıda böyük bir forum şəklində keçirildi. Daha sonra Gəncədə növbəti forum keçirildi və forum çərçivəsində həmin gənclər təşkilatlarının nümayəndələri Ağdama səfər etdilər və erməni vandalizminin real şahidi oldular və bu haqda bir çox məqalələr dərc etdilər, yazılar yaydılar, sosial mediada paylaşımlar etdilər və eyni zamanda onlar Gəncədə baş verən terror dağıntıları ərazilərində olduqları zaman gördükləri qarşısında dəhşətə gəlmişlər. Həqiqətən də biz onları video və foto materiallarda görürük və onlar çox təəssüf hissi ilə belə bir şeyin Azərbaycan vətəndaşının başına gəlməsindən çox məyus olduqlarını bildirmişdilər və biz bu vasitə ilə həmin əlaqələrimiz beynəlxalq təşkilatlarla və beynəlxalq təşkilatlar nümayəndəlikləri ilə olan əlaqələrimiz vasitəsilə onların canlı şahid olub bu şəkildə dünyaya həqiqətlərimizi çatdırmağa davam edirik. Çünki müharibə sərhəddə, cəbhədə bitib, amma bizim informasiya müharibəsindəki işimiz hələ bitməyib. Çünki bizim düşmənlərimiz hələ də bununla barışa bilmirlər və çirkin yollara, saxta informasiyanın yayılmasına əl atırlar və biz hələ də öz işimizi gənclərin vasitəsilə davam etdiririk və biz beynəlxalq təşkilatlarla da işimizi bu cür davam etdiririk. Onlara həqiqətləri canlı göstəririk və onlar onsuz da gördüklərinin qarşısında sakit dayana bilmirlər. Onlar bu informasiyaları yaymağa bizə dəstək olurlar. Bəli. Əslində onların saxtakarlığının sərhədləri yoxdur, amma nə gözəl ki, tariximiz var və biz o tarixi bugün də bütün dünyaya çatdırmağı bacarırıq. Biz Azərbaycan gəncindən danışırıq. Azərbaycan gənclərinə bugün bütün dünyaya örnəkdir, amma təəssüflə qeyd etmək lazımdır ki, bəzən pis vərdişlər də var ki, onlardan da gənclərimiz yan keçməyə bilirlər. Belə olduğu halda hansı tədbirlər görülməlidir? Bilirəm ki,
həyata keçirilən sosial layihələr olsun, hazırlanan video çarxlar olsun, bax, bunların özü də gənclərin maariflənməsi sahəsində atılan önəmli adımlardır. Bunlar öz yerində, eyni zamanda sizin də həyata keçirdiyiniz layihələrin hər biri o məşğulluq proqramı qeyd etdiniz. Məhz bu layihələr gəncləri pis vərdişlərdən uzaqlaşdırmaq üçün də mənə elə gəlir ki, çox gözəl bir vasitədir. İstərdim, hər ikiniz bu barədə danışasınız. İrəli olaraq gənclərimizin ümumiyyətlə asilə vaxtının səmərəli təşkil üçün dayanmadan fəaliyyətlər planlaşdırırıq ki, asilə vaxtı boş keçirən gənclərimiz daha çox zərərli vərdişlərə yol istiqamətlənməsi statistikaları biraz özünü ön plana çıxarır. Biz çalışırıq ki, gənclərimizi asilə vaxtının səmərəli təşkilinə şərait yaradaq. Fiziki aktivliklərini artıraq, onların intellektual aktivliklərini artıraq. Bu kimi istiqamətdə bizim həyat keçirdiyimiz layihələr var. Hansı ki, Gənclər Kuboku layihəsi, mən misal çəkə bilərəm ki, artıq bu il üçüncüsü baş tutdu. Bu layihə çərçivəsində ümumilikdə 3000-dən çox gəncə həyat eləyə bilmişik və layihənin məğzində daha çox sağlam həyatın təşviqi və təbliği durur, idmanın təşviqi və təbliği durur ki, bir növ idman olan yerdə, sağlam həyat tərzi olan yerdə zərərli vərdişlər uzaq olur və biz bu kimi gənclərimizi ətrafımıza toplayaraq digər gənclərdə nümunə formalaşdırmağa çalışırıq ki, nə qədər siz sağlam həyata yaxın dursanız, həm sizin özünüz üçün, gələcəyiniz üçün daha yaxşı bir şərait yaranar, həmçinin də ki, zərərli vərdişlər sizin həyatınızı məhv etməz. Bu istiqamətdə biz mütəmadi olaraq gənclərimizə görüşlərimizdə fikirlərimizi bildiririk. Zərərli maddələrdən, ümumiyyətlə zərərli vərdişlərdən uzaq durmağın üstünlüklərindən danışırıq onlara. Bu fəaliyyətlərimizi il ərzində biz davamlı şəkildə həyat keçiririk ki, bu gələcəkdə də biz bu bəlalardan uzaq durmaq üçün düşünürəm ki, biz bunu davam elətdirməliyik. Çox maraqlı bir məqama toxundu. Həqiqətən də gənclik enerjidir. Uşaq üçün də bunu deyirlər ki, uşağın enerjisini nə qədər düzgün istiqamətə yönləndirsən, o onunla inkişaf edəcək. Gənclər də enerjidirlər. Onların fəaliyyət istiqamətini nə qədər düzgün istiqamətə yönləndirib, onları düzgün vərdişlərlə yükləsək, o cür də davam edəcəklər. Onların pis vərdişə meyil salmağa vaxt olmayacaq. Nəyi təbliğ etməyimizdən hər şey asılı. Nəyi təbliğ etsək ona cəlb olunacaq. Yenə də belə bir nümunə var ki, deyir uşağa kitab oxu demək. Kitab oxu uşaq sənə nümunə göstərəcək. Biz də bunu et ya da bunu etmə demirik. Daha çox müsbət nümunə nələrdən çıxış edirik. Bizim sosial media hesablarımıza baxsaz, doğrudan çox gözəl komandamız var. Onların hər birinə təşəkkür edirik. Çox balaca, amma çox çalışan və maraqlı komanda ilə çalışırıq. Bizim komandamız daim yeni gənclər adətən hardadırlar? Bizi bir efirdən izləyirlər, bir də sosial mediadadırlar hər biri. Biz oradan onlara çıxış etməyə çalışırıq. Oradan onların hər zaman göz önündə olmağa çalışırıq. Bizim kontentlərimizin arasında eyni zamanda uğurlar qazanmış gənclərin daim paylaşılması, uğur hekayələrinin paylaşılması. Məsəl üçün, bizim gənc app var. İlk gənclərin tədbiq etməsidir. İstənilən smartfondan, iOS-dan yükləyə bilərlər və orada bütün tədbirlər haqqında məlumatlar daim yenilənir və bildirişlər kimi göndərilir. Onu da sosial media hesabı daim orada suallar keçirilir, yarışlar keçirilir, məlumatlar paylaşılır. Biz çalışırıq ki, onların nümunə olaraq yaxşı nümunələr paylaşaq. Uğur qazanmış gənclər, dünyada uğur qazanmış hansısa istedadlı, uğurlu insanların hekayələri ki, onlara motivasiya olsun. Və bu çərçivədə, məsələn, bizim bu ana qədər sadaladığımız layihələrdən əlavə biz bir çox dövlət qurumları ilə əməkdaşlıqlar edirik. Məsələn, ötən il ən aktual layihələrimizdən biri də Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin nəzdindəki Dövlət Məşğulluq Agentliyi ilə birlikdə biz gənclərin dayanıqlı məşğulluq proqramını həyata keçirdik. Bu proqram çərçivəsində bir çox paralel layihələr var idi. Onlardan biri biznesin yarat marafonu idi. Məsələn, biznes ideyalarını bir gənc ideyası varsa bizə göndərməli idi və biz onu maliyyələşdirməli idi və orada qalib olan gənclərin artıq biznes ideyaları demək olar həyata keçirilir, onların maliyyələri ayrılmışdı. Çox gözəl, əslində hər biri stimul verir. Mənə elə gəlir ki, şərait var, sadəcə o özündə, daxilində olan gücdən, enerjidən istifadə etmək və ilk addım atmaq lazımdır. O ilk addımı atdıqdan sonra inanın ki, hər şey sizin gözlədiyinizdən daha da möhtəşəm olacaq. Bugün evimizdə biz Gənclər Günündən danışırıq və çox istedadlı, eyni zamanda öz sözünü deməyi bacaran, öz fəaliyyəti ilə fərqlənən Azərbaycanımızın gəncləri qonaqlarımızdır. Söhbətimizə davam edəcək. Mövzu çox maraqlıdır. İnanıram ki, siz də darıxmırsınız. Əgər darıxırsınızsa, o zaman qısa bir musiqi ara verək. Yerindən Kamilə Nəbiyevanın ifası səslənəcək evimizdən.
edirik. Gənc və istedadlı, zəngin repertuarı ilə çıxışını təbii ki, bizə təqdim etdi Kamilə xanım Nəbiyeva və 2 fevral Gənclər gününə həsr olunan evimizdə davam edir. Çox maraqlı qonaqlarımla maraqlı mövzu ətrafında danışdıq. Bugün Azərbaycan gənclərinin əldə etdiyi uğurlardan, bugün Azərbaycan gənclərinin səsinin sorağının bütün dünyada gəlməyindən danışdıq və mütləq şəkildə qeyd etməliyik ki, bugün Azərbaycan gəncliyi həqiqətən də dünyanın ən fəal gənclərindən biri hesab olunurlar. Bugünkü Azərbaycan gəncliyinin fəaliyyəti sizi qane eləyirmi? Bax, bir gənc olaraq sizin öz baxış bucağınızdan baxanda bu sualıma cavabınızı istəyirəm. Eyni zamanda arzularınızı, 2022-ci ildə gənclərimizə arzularınız nələrdən ibarətdir? Bax, bunu da eşitmək istəyirəm. Sualın birinci hissəsi mənim üçün çətindir. Cavab vermək, özüm də gəncəm və ətrafımda gənclər var və bu səhənin içində olmalı. Tam səmimi olaraq cavablandıraq. Daha çox gənclərlə işləyirsiniz. Daha çox gənclərin əhatəsindəsiniz, onlar sizin əhatəm var. Sizin baxışınız da mənə maraqlıdır. Gənclər mən iki yerə bölərdim. Birinci kateqoriyada olan gənclər var ki, onlar daim şikayətçidirlər. Düşünürlər ki, onlar işləmək istəmir. Onlar düşünür ki, kimsə onları gətirib harası qoymayacaqlar. Və ikinci kateqoriya gənclər var ki, hər yerdən fürsət tapa bilən, hər yerdə fürsət axtara bilən. Ya bugün çünki elə bir dünyada yaşayırıq ki, fürsətləri dəyərləndirməyi bacaran. Çünki bugün iş tapa bilmirəm, inkişaf edə bilmirəm deməyə bir lüksumuz yoxdur. Çünki sosial media deyilən bir dünya var və bir rəqəmsal bir dünyada yaşayırıq. Gəlin real danışaq. 10 il bundan öncə, 20 il bundan öncə. Yəni o illərlə bugünkü müasir dövrümüzü müqayisə eləyəndə informasiya əlçatanlığı çox asandır və bugün o digər kateqoriya olan gənclərlə fəxr edirik və digər gəncləri də bu yaranan fürsətlərdən yararlanmağa dəvət edirik. Mən istəyirəm ki, o gənclər ən azı sosial media, YouTube-dan daxil olub özlərini inkişaf etmək üçün kifayət qədər milyonlarla fürsət tapa bilərlər. Arzularım isə odur ki, daim arzularının arxasınca getsinlər. Çünki bugün mümkünsüz deyilən bir şey yoxdur. Bugün çətin ola bilər, hər hansı bir uğura gedən yolda ayağınıza daş dəyə bilər, yorula bilərsiniz. Hər hansı bir arzunuzun əl çatmaz olduğunu düşünə bilərsiniz. Bu biraz banal səslənə bilər, amma mümkün olmayan heç bir şey insan xəyalını qurmur və dayanmayın, inkişaf edin. Yıxılırsınız, qalxın, dizinizin tozunu təmizləyin və davam edin. Mütləq o yola getdiyiniz yolda şanslar, fürsətlər çox çıxacaq qabağınıza və o şansları dəyərləndirin. Və məncə, bugünkü enerji ilə, gəncliyi enerjisi ilə, motivasiyası ilə siz bir çox şeyləri əldə edə bilərsiniz. Düşünürəm ki, Azərbaycan gənci ən gözəl, ən güclü, ən intellektual, ən savadlı və ən maraqlı gənclərdir. Və bugün hər kəs məncə Azərbaycan gənci ilə fəxr edir, qürur duyur. Odur ki, davam eləmək lazımdır, irəli getmək lazımdır daim. Bəli, ən önəmlisi bugün Azərbaycanda gəncləri dövlət dəstəkləyir və böyük dövlət dəstəyi var. Mənə elə gəlir ki, bundan önəmli heç bir məqam ola bilməz. Buyurun, İlqar bəy, sizin də fikirlərinizi eşidək. Bugün Azərbaycan gəncliyinin mən nümunəsini öz üzərimdə görürəm ki, özüm də bu gənclər siyasətinin bir parçası və gənc yaşında biri olaraq deyə bilərəm ki, fəaliyyətimə könüllülükdən başlamışam mən də və könüllü fəaliyyətlərimdən başladığım illərdə nisbətən gənclərin fəallığı indikindən az idi və bu fəaliyyətlər əsasında özünün şəxsi inkişafına nail olmağı düşünmək çox da fikirləşmirlər. Sadəcə asitə vaxtın səmərəli təşkilini düşünürlər gənclər. Artıq ölkədə gənclər siyasəti elə bir istiqamətdə formalaşmağa və inkişaf eləməyə başladı ki, bura biz də daxil olmaqla ətrafımızdakı gənclər də gördü ki, nə qədər çox fəaliyyətlərdə iştirak eləsək, bu bizim özümüz üçün üstünlükdür. Bu könüllü fəaliyyətlər əsasında biz kifayət qədər təcrübə qazanırıq, kifayət qədər insan qazanır ki, bizim əslində hal-hazırda elə insan kapitalı qazanan yaşımızdır ki, ətrafımızda olan dostlarımız, tanışlarımız sayəsində biz özümüzü inkişaf elətdiririk, onlarla birlikdə həm əylənirik, həm də ki, öyrənirik. Çünki bizim hələ də öyrənən vaxtımızdır və gənclərimizə əsas tövsiyəm onda olacaq ki, öyrənməkdən çəkinməyək, daima özümüzü inkişaf elətdiririk. Bu kimi artıq əlimizdə vasitələr çoxdur bizim. Rəqəmsal bir dünyada yaşadığımız həqiqəti var ki, artıq məlumatları çatmaq daha rahatdır bizim üçün. Yəni, öz fəaliyyətlərimdən deyə bilərəm ki, mən 2015-ci ildə ilk dəfə Bakı Avropa oyunlarına könüllü qeydiyyatını keçmək istəyəndə mənim üçün təcrübəm yox idi və heç bir yerdə mən məlumat tapa bilmir ki, mən bu qeydiyyat formunu necə doldura bilərəm. Və ətrafımda elə bir şəxs də yox idi ki, mən ondan soruşum. Amma bugün gənclərimiz artıq bizə hansısa bir formada müraciət eləmək istəyəndə çox rahatlıqla vəsaitlər var. Hansısa bir istiqamətdə özlərini inkişaf etdirmək istəyirsə, o istiqamətdə artıq kifayət qədər məlumatlar var ki, bugün gənclər siyasəti həqiqətən öz sözünü deyir və öz gücünü göstərir. Təbii ki, bugün gənclər siyasətinin ən böyük nümunəsi bizim Ali Baş Komandanımız Cənab Prezident və ölkəmizin birinci xanımı Mehriban xanım Əliyevadır ki, onlar gənclərimizə
güclü olmağı, əzimkar olmağı, haqq savaşında qalib gəlməyi göstərdilər və düzgün şəkildə marifləndirici istiqamətdə dəstəklərini göstərdilər hər zaman. Mehriban xanımın daima Qarabağ səfərlərində hərbi formanı geyinib orada o təhlükəli minalı ərazilərdə əminliklə qorxmadan addım atması bugün bizim Azərbaycan xanımına ən böyük dəstəkdir. Ən böyük stimuldur ki, Azərbaycan xanımı, Azərbaycan qadını nə istəsə ona qadir ola bilər. Və bugün gənclər siyasətində də nəinki bəylər, xanımlar çox aktiv rol oynayır. Hətta mən bunu belə rahatlıqla deyə bilərəm ki, mən ilk fəaliyyətə qoşulduğum illərdə bizim ətrafımızda bəylər daha çox idi. İndi isə xanımlar bu aktivliyi daha da sürətlə artırırlar və ön plana çıxırlar. Bu da həqiqətən də qürur verici bir haldır bizim gənclərimiz üçün. Bir arzum var ki, daima qələbə xəbərlərinə sevinsinlər. Daima qalib, xalqın qalib nümayəndəsi olmaqdan qürur duysunlar və daima irəlidə olsunlar. Nə gözəl. Kəmilə xanım, sonda sizin də sözlərinizi, arzularınızı, tövsiyələriniz varsa gənclərimizə eşidək. Buyurun. Bir daha təşəkkür edirəm dəvətiniz üçün. Çox xoş təbrik olun. Edirəm bir daha bütün gəncləri, bütün Azərbaycan gənclərini və bütün Azərbaycan gənclərinə uğurlar arzulayıram hər bir işində, peşəsində. Azərbaycan gəncliyi özünün ən gözəl, ən müasir və inkişaf dövrünü yaşayır. Nəzərə alsaq ki, bugün bütün sahələrdə Azərbaycan gənci məhz Azərbaycan adına, Azərbaycan naminə uğurlara imza atır. Azərbaycan bayrağını yüksəklərdə dalğalandırır, beynəlxalq səviyyədə Azərbaycanı təmsil edirlər. Hər birimiz məhz Azərbaycanımız naminə, Azərbaycanın uğuru naminə çalışmalıyıq. Belə olduğu halda inanın ki, uğur hər zaman bizim yanımızda olacaq. Ən önəmlisi isə hər zaman özümüzə və daxilimizdəki gücə inanmalıyıq. Bugünkü qonaqlarım çox maraqlı həm söhbətlər idi. Hər birinizə təşəkkür edirəm. Əslində tanıyırsınız, amma yenə də sonda bir dəfə onları sizə təqdim etmək istəyirəm ki, Azərbaycan Gənclər Fondunun mətbuat katibi Turanə xanım Hüseynova, eyni zamanda İrəli İctimai Birliyinin əməkdaşı İlqar Axundov və gənc istedadlı xanəndə Kamilə xanım Nəbiyeva bizim qonaqlarımız idi. Ümid edirik ki, təqdim etdiklərimizi, bax burada səmimi şəraitdə evimizdə keçən söhbəti bəyəndiniz. Elə isə təqdim olunduğu zamanda və vaxtda mütləq mədəniyyət kanalını açırsınız və nə edirsiniz? Evimizdəni izləyirsiniz. Və sonda Kamilə xanım Nəbiyevanın ifası ilə proqramımızı yekunlaşdırırıq. Hər zaman gözünüz mədəniyyət kanalında olsun. Türkün halk sesi, haksız dinen herkesi.